Ben Məhsud Mehdizadə, kognitiv nörolog, Təbrizdən gəlmişəm. Enstitutunu bugün gəzdik. Çox gözəl bir işler görünüb burada. Təhqiqat işler, insanlara yardım olur. Bir de tedavi işler, müalicələr çok yaxşıdır, çok güzel gedir qabağa. İnşallah ki, Bakıya xeyri ola. Bu yardımlar ve bu psikoloji mərkəzi bizim de elimizden ne gelse Təbrizdən bu mərkəzə yardım edəcək. Mən Nadir Əlirzalı, kognitiv neuroscience mütəxəssisiyəm. Psixologiya Elmi Təhdiqat İnstitutusundayıq. Çox yaxşı tədbirlər burada gedir və layihələr icra olunur. Elmi üzərində konferans var idi bu günləri və çox mənə yaxşı təsir qoydu məktəb psixologiya haqqında. İnşallah ki, mən düşünürəm gələcəkdə psixoloji sahəsində bu institutu nömrə bir olacaq və çoxlu təhdiqatlar burada psixologiya haqqında, neuroterapiya haqqında, neurofeedback TDCS haqqında olacaq və inşallah ki, insanların yaşam tərzinə və həyatına çoxlu mənfəət və dəyər qazandıracaq.